Azərbaycan güləşinin canlı əfsanəsi Gəncə Güləş Məktəbinin ən parlaq nümayəndələrindən olan Aydın İbrahimov 80 illik yubileyini qeyd edir. İbrahimov dahi məşqçi İsaq Cəfərovun yetirməsi olub. O, ötən əsrin 60-cı illərində 57 kilogram çəki dərəcəsində dünyanın ən güclü pəhləvanlarından biri kimi tanınıb. İlk Azərbaycanlı dünya çempionu kimi tarixə düşüb. Yubilər 1963-cü ildə Bulqaristanda keçirilən dünya çempionatının qızıl medallı qazanmaqla adından söz etdirib. 1964-cü ildə SSSR çempionu və Tokyo Olimpiadasının bürünç mükafatını, 1966-cı ildə isə Avropa çempionu titulunu qazanıb. İdmançı karyerasını bitirdikdən sonra məşqçi kimi fəaliyyət göstərib, bir sıra uğurlara imza atıb. Nailiyyətlərinə görə SSSR əməkdar idman ustası, əməkdar məşqçi, beynəlxalq dərəcəli hakim adlarını alıb. Aydın İbrahimov dünya güləş idman növünün inkişafındakı xidmətlərindən dolayı qızıl medalla təltif edilib. İbrahimov bir müddət futbol sahəsində də çalışıb, 1988-97-ci illərdə Neftçi klubunun ilk prezidenti olub.